Xanımın videosunu çox insan izləyib məncə. Xanım burada deyir, Sıçan tələyə düşmüşdü, azan səsi verildi. Sıçan əlini üst səfə göyə qaldırdı, səcdəyə getdi. Mən də burada zala məşqə gedirəm. Zalın qabağında bir dənə məhsi var, pişik. Sağ olsun. Napanikum xəstələrin məşqə gecikəndə, mən deyirəm məhsi bir dənə kömək edə, bench pressdə sinəyə işləyəndə arxada durur, sağ olsun. Piş-piş eləyirəm, çağırıram ki, yəni, qoymada qrif üstümə qadar düşərdim.